Hələ qarşı evimlə bağlayıb, yürüyəndə orada park salınanda mənim evimi dağılmışdı. Və o vaxtda cənab Pacvala Abitalı bu vaxtda bir məhfum Azərbaycanın Bakı şəhərinin rəhbəri gəlirdi. Heç bir zövbü, şəhər anlamı, şəhər mədəniyyəti olmayan bir insan. Və mən onun 3 dəfə təzədən müraciət eləmişəm. Bakıda müqəddəs binalarımızı söküb dağıtdığı üçün o məhkəmə verdi mənə. Cavab vermədi. Yalancı qərarlarla, yalancı çıxarışlarla, yalancı təxribatlarla, bu eybəcər tikillərlə, bizim xalqın memarlıq abidəsinin mədəniyyəti aid olmayan bu murdarçılıqla bağlı o mülkə məhkəməyə cəlb olunmalı. Dəyərli izləyicilər, Kanal 10-un efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Bugünkü qonağım isə tanınmış kino rejissor, senarist, xalq artisti, hörmətli Şeyx Əbdül Mahmud bəyovdur. Əbdül müəllim, xoş gördük sizi. Təşəkkür edirəm. Həqiqətən də o qədər xoş gündür ki, bax bu gözəl gündə bir-birimizə xoşbəxtlik arzu eləmək, xoş salamlar göndərmək, bir-birimizi təbrik eləmək bizim artıq mənəvi borcumuza çevrilməkdir. Bu xalqın zəfər qələbəsidir. Bax siz fikir verirsinizmi? Mən həmişə demişəm ki, Azərbaycan cənnət məkandır və Azərbaycan Türküdə şükranlı xalqdır. Bax fikir verdiniz, 44 günlük müharibə ərzində bir dənə tufan, boran, çovğun olmadı. Fikir verdinizmi? Bəli. Müharibə qutarandan sonra, qələbə çalandan sonra tufan başladı. Bax fikir verirsinizmi? 3 gündür bayramlara hazırlık edir, bayram günüdür. Yenə həmin gözəl günlə, yenə Allahın eşqi, məhəbbəti, işığı, nuru bu xalqın üstündədir. Hər kəs bilməlidir, Allahın nuru, Allahın xeyri, duası hansı xalqın, hansı məkanın üstündədirsə, oralar müqəddəs məkandır. Ora xəyanət eləmək olmaz. Orada yaşayanlar özləri də bu içlərindən bu xəyanəti çıxardıb tullamalıdır. Bu mənada mən çox xoşbəxtəm ki, belə bir gündə mənə hörmət elədiyim 13-cü kanal mənə axtarıb tapıb və mənə bir şans verib ki, ömrümün bu ahıl çağında, bu ixtiyar çağında nəhayət üzümü xalqıma tutum, deyim ki, kişilik bayramımız mübarək olsun. Zəfər bayramımız mübarək olsun, qalibiyyət bayramımız mübarək olsun. Bax, budur bu xalqın geni, soyu, tarixi, milli mənəvi dəyəri. Biz qalibiyyət üçün, zəfər üçün yaranmışıq. Bugünkü müstəqil Azərbaycan tarixən bizim 17-ci müstəqil dövlətçiliyimizdir. Dünyada heç bir xalqa belə bir zad nəsib olmadı, belə bir tarix kismət olmadı. Bu sənə məhsusdur. Min illər bundan sonra sən həm ötür, çünki 6500-dən yuxarı millət yaşayır dünyada, xayfalar, millətlər xarjılar. Cəmi cümləsən 280 necə dövlət var. Hamısının dövləti olmur ki. Amma bəli. Həmişə sən tarixən, Atilladardan, Atiyyələrdən, Toxtanlıqdan, Zübəri həmişə sən dövlətin və dövlətçilin olur. Və şükür bu müqəddəs dəyərlərə, şükür Allahın bir rızasına və şükür bu xalqımıza ki, böyük Türk dünyasına ki, səfərbər ola bildik və o tarixi genimizi, ruhumuzu bərpa elədik və kimin kim olduğunu bütün dünyaya göstərdik. Əbdül müəllim, mən elə biraz öncə sizə zəng eləyib əlaqə saxlayanda siz çox narahat olduğunuzu, əsəbi olduğunuzu qeyd elədiniz. Dediniz ki, narahatam, bölüşmək istədiyim məqamlar var. Hansı məqamlar bəli, sizi narahat edir, onları bölüşmək istəyirsiniz? Mən çox həssas adamım adətən. Hər şeyə əhəmiyyət verirəm, fikir verirəm. O elimizdə bir cərim məsəl var, deyir, ilan vuran alaç çatıdan qorxur. Çünki mən o qədər bu illər ərzində bu yalancı təxribatların, yalancı populist vətənpərvərliyin, ondan sonra bu tavtologiyaların, planların şahid olmuşam ki, ona görə gözüm qorxur. Çünki mən böyük bir doğma sahillər kimi filmdə böyük bir təxribat yaşamışam, Qaçaq dəmdə böyük bir təxribat yaşamışam. Son 37-40 ildəki Şahid Mar Xətai ilə bağlı, sonra Ağa Məhəmməd Şaqqazlar ilə bağlı yenə həmin əziyyətləri, əzabları yaşayıram və buna görə də mən çox ehtiyatlı danışıram. Mən bayaqdan çıxdım, piyada gecə-gecə gəldim dəniz kənarına, həm bayram eləyim, həm də dostlarımla görüşüm, ümumiyyətlə bu gözəl ovqata tamaşa eləyim. Çox təəssüflər olsun. Mən bunun səbəbini bilmirəm və burdan sizin efirə deyirəm. Əgər bunun səbəbi bəllidirsə, bununla məşğul olanlar varsa, yox təsadüfdirsə, Allah eləsin təsadüf olsun. Yox, əgər burada bir hansısa bir üzr istəyən, bir plan, bir xəyanət, bir təxribat varsa, bununla ciddi məşğul olmaq lazım. Mən bütün yol boyu yüzlərlə qrupalar, uşaqları saxladım, hamısının çiyinində ancaq Azərbaycan bayrağı var. Türkiyənin bayrağı yox idi. Mən 3 gündür Türkiyə televiziyalarına baxıram. Küçələr, meydanlar, hamısı Azərbaycan bayrağıdır. Və bir neçə cavanlardan saxladım, soruşdum. Bəlkə də 100-ə qədər adamlardan, qrupalardan saxladım, soruşdum ki, yaxşı, bəs niyə Türkiyənin bayrağı yoxdur, Pakistanın bayrağı yoxdur? Heç olmasa aram təqəmçəyərək bir İsrailin də bayrağı olsun. Axı, bunlar bizə müttəfiqlik eləyiblər. Elədir, bəli. Arxadayaq olublar. Və söhbət böyük türkdən gedir. Sənin qalibiyyətinin ruh vericisi arxında deyən atalar deyir, özünsə vurandan vur deyən dayı üstündür. Və bu mənada mən çox təəssüf eləyirəm ki,
hatta bir neçə çobanlarımızı saxladım, bir xeyli söhbətlər elədim. Qəribə çobanlarla aldım, birinin də şahid olmuş. Heç o çoban uşaqlardır, Çinlərdə yalancı bir bayraq tutmuşlar. O Türk haqqında, Azərbaycan bayrağının təsəbbürləri yox idi, maraqları da yox idi. Və mən belə şeylərə, atalar deyir, dama-dama görürüm. Mən belə şeylərə bu 50-60 ildə hamısını görə-görə gəldiyim üçün çox ehtiyac edirəm. Hovar dağa indirir, hovar dağdan indirir. Bu mənada biz ideoloji təbliğat baxımından həddindən artıq mütəşəkkil və səfərbər olmalıyıq. Çox ehtiyaclı olmalıyıq. Özü də biz kimi anladırıq ki? Biz dünya avam deyil. Və biz bəzən bircələr deyirlər ki, qoy dünya elə bilsin ki, biz ermənilərə barışıq. Hansı Erməniyə barışıqdan danışırsan sən? Kimi anladırsan ki? Dünya onu da bilmir, bunun içində bir siyasi şoudur, oyun deyil və öz çamasımızı çaşdırırıq. 1990-cı ildən bugünəki bir erməni sən 10 dəfə xəyanət edir. Hələ mən əvvəlki xəyanətlər demirəm. 1818-20-ci ildən üzvbəri olan xəyanətlər demirəm. Növbəti işə buraxacaqsın, çünki bu Yeşə Çariyans, əgər deyirsə, bu xalq şairi ki, sosializm qəhrəmanı, ziyalısı deyirsə ki, biz ana bətindəyikən xəyanətkar satqı formalaşırız və bu dünyada da elə göz atırız. Və sən, onu hansı yazısı deyirsən? Yeşə Çariyans, ermənilərin xalq şairidir, nəm sosializm qəhrəmanı falan. Ran Armeniya əsərində, götürün, baxın, oxuyun. Və mən Qan yaddaşımız adlı tarixi erməni yalanları kitabımı təzə buraxmışam. Mən bir daha Naxçıvan Ali Sovetinin sədri Vasif müəllimə təşəkkür edirəm. Çünki bu kitab məndə, bu materiallar məndə 20 ildir hazır, heç kəs bunu çap eləmirdi, orada çap elədilər. Və mən orada Herodotdan başlayaraq, dünənki tariximizə qədər bütün dünya xristiyan aləminə məxsus daxi şəxsiyyətlərin bu Tay tayfası, indi bunlar özünü erməni deyir, Tay tayfası haqqında dedikləri bütün o xəyanətkar satqınlıq materiallarını yığmışam. Tarixi əsərlər, tarixi materiallar, faktlar, dəlil, sübutlar mən onu çap eləmişəm ki, bütün dünya bunları tanısın ki, bunlar kimdirlər. Və kitab indi hazırdır. Bilirsən necədir? Yəni, bugün içimizdə adi bir balaca bir şəxs, adi bir balaca üzrüsdən başdan soyuqluq, ehtiyatsızlıq növbəti gələn nəsillərin üçün xəyanət hazırlayır, təxribat hazırlayır. Başa düşürsünüzmü? Və buna görə də artıq heç kəs dünya bizim sözümüzə də o mənada inanmır. Hamı bilir ki, bu şoudur, təbliğatdır, sözdür, bunun arxasında heç bir deyən var. O gün cənab prezident dedi ki, Zəngəzur dəhlizi istəsələr də açılacaq, istəməsələr açılacaq. Bəli, erməni adlı indi bugün deyilən o tayfa istəsə də istəməsə də itaətə gələcək. Gəlib yalvaracaq bizə. Amma bu demək deyil ki, biz onları açarız ki, bizə buraxaq. Erməni adlı satqın hay tayfasını heç bir halda içimizə buraxa bilmərik. Onlara inana bilmərik. Onlar arxa çevirə bilmərik. Bu dünya tarixçilər, dünya alimləri, öz tarixçilər də bunu deyirlər, etiraf edirlər, əlimdə yüzlərlə faktlar, sənədlər var. Və növbəti xəyanəti də bizə, bax, onların bir tarixçi alim var, Agasyan. Deyir ki, 1918-ci ilin əsərində deyir ki, biz Türkiyədə yaşadığımız, xoşbəxt həyat yaşadığımız qədər heç bir xristiyan ölkəsində yaşamamışdıq. Və çox təəssüflər olsun ki, rahat yaşadığımız Türk kimi gözəl bir xalqa, böyük bir xalqa biz xəyanət elədik. Antanta müharibəsində bilirsiniz də, o Türkiyənin taliyi həll olunanda növbəti dəvə, çünki bunlar əqrəbdir. Bizim satirik jurnallarımızda, hekayələrimizdə də yazıb bizim dahi şəxsiyyətlərimiz. Bu əqrəbi cibində, belində gəzdirirsən, şəhər sancımalıdır. Və bu mənada o şov deyil, o populizm, təbliğatlardır falan, inanın buna heç kəs inanmır. Və ona görə də bütün dünya bir mənalı şəkildə bizim artıq erməni xəyanətin qəbul eləməyimizi dərk eləməlidir, başa düşməlidir. Heç bir təbliğatda söhbət gedənməz və buna nə erməni, nə biz, nə də dünya inanmır. Əbdülməlim, dediniz ki, düzgün təbliğat aparılmır. Küçədə bayaq sizi qani eləməyən məqamlar qeyd etdiniz. Bu təbliğatı Azərbaycan televiziyaları aparmalı deyilmi? Onlar üzərinə düşən vəzifəni sizcə düzgün yerinə yetirirlərmi? Tək Azərbaycan televiziyaları, ümumiyyətlə bizim kütləvi informasiya vasitələri böyük bir yük məsuliyyət daşıyırlar bu aydın məsələdir. İstəyir özəl televiziyalar, istəyir xüsusi televiziyalar, istəyir dövlət televiziyaları. Amma mənim davam budur ki, bu kütləvi şəkildə xalq səviyyəsində aparılsın. Uşaqdan böyüyə kimi. Hamımız bu işə səfərbər olaq. Niyəsə kiməsə etibar eləmək, niyəsə kimin boynuna qoymayaq. Və burada həmişə sapmalar olur, həmişə ehtiyat olur, həmişə biraz bəzən də nə bilim qorxmaq olur filan. Bugün mənə çox qərar ki, Azərbaycan xalqı ilə bir vəziyyətdədir, gözümüzə də qorxuruq, gözgədən də qorxuruq. Niyə? Nə məsələdir başını çıxmır? Və bugün küçələri bəziyən, bütün bu izdiham, bayram, zəfər bayramımızı bayram eləyən, qələbəmizi bayram edən bu izdihamın içərisində 100 minlərdə insanın içindən tək həmsə yerə bir dənə Türk bayrağı görsənirsə, heç Pakistan bayrağını ümumiyyətlə görməmişəm. Görsənmirsə, biz onda hansı ideologiyadan danışırıq? Biz hansı təbliğatdan danışırıq? Biz onda kimə güvənirik, kimə arxalanırıq?
Niye bunu ne Ermeni gizlədmir, ne diğer xalqlar gizlədmir müttəfiqlərində? Sən bilirsən ki, bu indi düşüblər, mən, bu sözü mən evdə də tapşırıblar. Deyirlər, biraz ehtiyatlı olsun, gələ qara güruhlar var, buradan özü için şəxsi maraq güdənlər var. Ama kompleks şəkildə bunun tarixin, tarixi faciəsin, tarixi əhəmiyyətin fikirləşməyən hələ bizim, üzr istəyirəm də, hələ tamam kemal yetişməmiş, elə biraz avam insanlarımız da var, biraz büyük ağrılar, acılar yaşayan insanlarımız da var, büyük iştirak veren insanlarımız da var, o faciələrin unutmayan insanlarımızın azsaqlığı hələ keçməyir. Amma əsr həqiqət nədir? Əsr həqiqət budur ki, biz niyə görə deyirik ikinci vətən müharibəsi? Ona görə deyirik ikinci, üçüncü vətən müharibəsi, əgər rəsmi efirdən deyiriksə, demək ikinci, üçüncü vətən müharibəsində bizim stabil oturuşmuş hərbimiz vardır. Dövlətimiz, dövlətçiliyimiz vardır. Biz artıq oturuşmuş müharibə aparırdıq. Və bugün bizim həm ikinci, həm üçüncü vətən müharibəsini apardığımız zəfər qalibiyyət müharibəsini bugün dünyanın mənəm-mənəm deyən böyük dövlətləri tədris eləyirlər, örgənirlər. Başa düşürsən, bu belə deyir. Bəli, ona görə biz cəsarət ümid deyirik. Amma çox təəssüflər olsun ki, bizim o birinci, bizə Azərbaycanda başı pozuq bir hakimiyyət olanda, nə bilim, üzr istəyirəm, dilini gətirmək istəyirəm, 5-ci kolon deyirlər, sonra hazırlıqsız, hazırlıqlı, bilmirəm nə dərəcədə onlar satqındır, xəyanətkardır, düzdür, çəhbdir, amma görünən olur ki, başı pozuq bir dövlətimiz vardı və biz o boyda Qarabağı bıraxmışdıq Allahın ümidinə və orada ruhu, dönədən şad olsun Allah verdi qardaşımız, dostum yedi, ruhu şad olsun, ala yağlı, ruhu şad olsun, Əlif Hacıyev kimi igid, qəhrəman kişi oğlanlarımızı ki, özünün müdafiə batalyonlarının səviyyəsində onlar orada xalqı müdafiə edirlər, insanları müdafiə edirlər, imkanları daxilində insanları qırğından qoruyurdular, çıxardırdılar və imkan vermirdilər. Və bunu bütün dünyaya o cür tanıtmaq lazım. Həmin bu özünün müdafiə batalyonları, öz vicdanları, qeyrətləri, canları, qanları hesabına oturuşmuş möhtəşəm arxasında 366-cı möhtəşəm bir Rus diviziyasının dayandığı bir silahlı xəyanətə qarşı dayanmışlar. Və 366-cı xəyanətkar diviziyanın içərisində rəhbəri eləyənlərin, hərbiçilərin 90% ermənilər idilər. Və bunlar ondan istifadə edilər. Tvorda Xilobov adlı bir orada vuruşan bir soldatın, polkovnikin məndə yazısı var, kitabda vermişəm. Deyir ki, qəribədir, biz Azərbaycan kəndlərində hücum eləyib boşaldırdıq, ermənilər gizlənirdilər. Elə deyir, kəndləri boşaldırdıq, o uşaqları zərərsizləşdirirdik bizə müqabilə. Onda deyir, harada olsa ermənilər çıxırdılar və başlayırlar oynamağa, bayraqlarını falanma ki, biz qələbə çaldıq, biz zəfər çaldıq, türklər qorxacaqdır, türkləri məhv elədik və başlayırlar da yaralılara, qız gəlinlərə, qaça bilməyənlərə divan tutmağa. Axırda deyir, biz məcbur olduq onları ermənilərdən müdafiə edirdik. Həmin bizi qırğına məhkum eləyənlər. Bugün bunlar açılmalıdır. Dünya əsl həqiqəti bilməlidir. O populist çıxışlar, ondan sonra ondan bəzi kimisə xoşuna gələn, bəzi şəxsi marağından çıxış edən bəzi sözlərə ehtiyac yoxdur. Söhbət böyük bir xalqın, böyük bir tarixindən, böyük bir faciəsindən gedir. Bu faciəyə dörədən səbəblər də və bundan məsul olan şəxslər tam açılmalı, tanınmalıdır. Burada nə fikir var ki? Əbdülməlim, yer gəlmişkən 1-ci Qarabağ müharibəsindən söz açdınız. Elə bir neçə gün öncə yazıcı Çingiz Abdullayev bu mövzuda Sumqayıtdə tədbirlərin birində çıxış edərkən bildirmişdi ki, 1-ci Qarabağ müharibəsi olmayıb, ümumiyyətlə bizim ordumuz olmayıb həmin vaxtı. Əsl müharibə 44 günlük müharibə olub. Yazıcının bu fikirlərinlə siz nə dərəcədə razısınız? Mən Çingiz müəllim, çox təəssüf ki, mən onun çıxışına qulaq açmamışam. Əvvələ mən Çingiz Abdullayev haqqındakı xəyanətkar obrazı formalaşdırırım və mən o qəti surət etiraz edirəm. Əvvələ Çingiz Abdullayev milyon-milyon tirajlarla səni ən ağır, ən çətin, mən Çingiz müəllimlə dəfələrlə görüşlərdə olmuşam, hərbçilərlə, qaçqınlarla, köçkünlərlə, niyə oturmaq dillərlə danışam? Çingiz müəllim milyon-milyon tirajlarla Azərbaycan xalqını dünyada təmsil edir, təbliğ edir, bu bir fakt. İkinci bir fakt, xəyanətkar Satqın Simanyanın televiziyasında, Moskva televiziyası, bütün dünyaya yayılan o Rusiyanın telekanalında Çingiz müəllim yeganə şəxs idi ki və durdu orada bütün Rus ictimaiyyətində və bütün dünyaya ermənilərin satqın, xəyanətkar, təcavüzkar, soyqırımçı olduğunu və Azərbaycanın imkansız adamlarına, qocalarına, cavanlarına, planlarına və zor balayanları, aqam bekyanları ifşa eləyərək necə bütün dünyanı o erməniləri onları müdafiə edən necə susturdu orada və bundan niyə danışılır ki? Çingiz müəllim, mən 100% əminəm ki, onu o cəmatın təbliğ elədiyi mənada deməyib, onu deyə də bilməzdim. Çingiz müəllim sadəcə olaraq demək istəyib ki, ola bütün düz başa düşürür və fikrin düz ifadə eləməyib ki, Çingiz müəllim sonradan mən çalışdım, ələ gərəkdir, demək istəyib ki, bəli,
Bir, birinci Qarabağ Savaşı'nda ancak özünü müdafiə batalyonlar səviyyəsində müharibə aparmışıq. Oturuşmuş möhtəşəm dövlət səviyyəsində hərbi olmayıb. Birinci Qarabağ müharibəsi olmayıb demək doğru deyil. İndi Qarabağ müharibəsində deyirlər orada o şəkilçilərdən nəm səhv deyib, nə deyib filan. Amma bu o demək deyil axı. Bu demək deyil, əsl həqiqət budur ki, qoy mən müraciət edirəm, indi kim nə deyəcək, qoy deyəcək, mən müraciət edirəm, bu əhvalatları içində olan onu çəkib efirdə göstərən bir restor kimi deyirəm. Hətta turbalara uşaqlarımızı doldurub atan məqam da çəkmişik var bizdə. Sonra o bizim ölülərdən, yararlılardan necə körsü düzəldib üstündən keçirdilər erməni saldatları, orada gülləliyə can, nəfəs alanları gülüb. Mən bunların bir görmüşəm, çəkmişəm. Çingiz müəllim, mən əminəm demək istəyib ki, çünki Çingiz müəllim mən bütün içinə bələdəm, bu milli ruhuna bələdəm, mübarizə ruhuna bələdəm. Çingiz müəllim çox güman yola üçün biraz rus dillidir, yaxşı fikrini çatdıra bilmir. Çingiz müəllim demək istəyib ki, bəli, birinci Qarabağ müharibəsi olub, var, amma biz özün müdafiə batalyonlar səviyyəsində müqavimət göstərim ki, müharibə aparmışız. Bunun da milli qəhrəmanlarımız adların çəkdim, rəhmətli Allah verdi, Alayağı, Əlif Hacıyev kimi və digər adların çəkə bilmədiyim yoldaşlar var idi orada, şəhid olan insanlarımız vardı. Nə qədər müdafiəsiz qalan kəndlərimizi xilas elədilər, nə qədər yaralı insanlarımızı xilas elədilər, nə qədər itkin düşən meyitlərimizi aldılar, bizə qaytardılar. Bu uşaqlar böyük qəhrəmanlıq göstəriblər, ancaq bu çərçivədə eləyə bilər bunu. Amma sən ikinci, üçüncü Qarabağ müharibəsinin möhtəşəm armiya oturuşmuş bir dövlətlə, oturuşmuş bir ideologiya ilə, arxalı, dayaqlı, möhtəşəm bir armiya ilə, təpədən dırnağa kimi silahlanmış, ən müasir silahlarla silahlanmış ordumuzla təbii ki, müqayisə olunmaz dərəcədə. Başa düşürsənmi? Və aydındır. Burada əksinə, bu siyasi mənada bu dünya həqiqəti bilməlidir. Dünya bilməlidir ki, və Qarabağ ki, neçə illərdir ki, erməni bundan şov düzəlmişlər ki, bu türklər qorxacaqdı, vuruşa bilmirlər, bizi görən kimi qaçırdılar, gizlənirdilər. Neçə 30 ildir biz bunun ağrısını yaşamışıq. Və bunu da bütün dünyaya göstərmək lazımdır. Bəli, sən girmişsin Rusun, üzr istəyirəm, filan yerinə və Rusun oturuşmuş möhtəşəm bir hərbisinin hesabına xəyanət eləyirdin. Sən tarixən həmişə bizə xəyanət eləmişsən, 18-ci ildə xəyanət eləmişsən, 23-cü ildə xəyanət eləmişsən, 90-cı ildə xəyanət eləmişsən. Çünki sən xəyanətkar satqınsan, özgənin kölgəsində əmirsən, zədləmişsən. Və Çingiz onları o mənada rüsvə eləmək, ifşə eləmək istəyib əslində. Ola bizim fikrini bir çatdıramdır. Mən bilirəm ki, Çingiz demək istəyib ki, bəli, onda da biz vuruşmuşuq, qan tökmüşük, vuruşan, qan tökən uşaqlarımız, şəhidlərimiz, qazilərimiz bəllidir, hər kəs bəllidir, amma bugünkü müqayisə olunacaq dərəcədə oturuşmuş bir dövlətimiz, dövlətçiliyimizlə, yaxşı mənada silahlanmış bir hərbimizlə, o Qarabağ müharibəsi təbii ki, müqayisə olunmaz dərəcədə zəif idi və demək olar ki, yox idi. Ona görə yox idi ki, çünki başı pozuq burada bir idarəsi sistemimiz vardı, burada hakimiyyət davası gedirdi, ağrı sovetdə dağıdılar, küçələrdə, meydanlarda küşkürüşürdülər filan, xərab bir tərəfə gedirdi. Və bu mənada, mən Azərbaycan xalqına da, ümumiyyətlə, ziyarlarımıza da hamıya üst tura müraciət edirəm ki, heç vaxtı gəlin özümüzdən düşən obrazı yaradmayaq. Şəxsi maraqlarımızdan çıxış eləməyək. Əgər böyük siyasətdən, böyük dövlət marağından fikirləşib çıxış eləyiriksə, gəlin onda həqiqətdən çıxış eləyək. Həqiqəti deyək, qoy dünyada əsl həqiqəti bilsin və biz ermənilərə üfuzu imkan verməyək ki, bizi qorxacaq, imkansız, məğlub bir millət kimi bütün dünyaya təbliğ eləyib tanıtsınlar. Hətta sənin özünü müdafiə batalyonların belə bu ermənilərə nə oyun, nə qanıtdırır da mən bunu çəkmiş olaraq, mən şahid olmuşam. Başka bu faktdır, bu həqiqətdir. Bu insanlar əliyalın adicə bir avtomat silahla, peşatlanla, nəm quş tüfəngi ilə həmin o ermənilərə qan otdururdular bu uşaqlar. Nələr eləyirdilər? Özə başa-baş vuruşurdu biz onların. Əgər 366-cı Rus diviziyası olmasaydı, onların bütün armiyası ermənilərin ixtiyarında olmasaydı, ermənilər təpədən dırnağa kimi onlarda su istifadə eləməsəydi, siz inanın ki, bizim əli özün müdafiə batalyonlarımız, elə adını çəkdiyim və adını çəkə bilmədiyim yoldaşların, qardaşlarımızın hesabına elə ermənilərin cavabı verəcək. Bu belədir, bu belə təqdim olunmalıdır, belə tanınmalıdır. Əbdülməlim, bugün göründüyü kimi gözəl bir gündə sizlə görüşdük, söhbət edirik, zəfər günümüzü qeyd edirik. Bugün üçün dövlətimiz çox böyük əmək sərf edib, bugünə nail olmuşuq. Ancaq bugün ölkədə başqa bir böyük ciddi problemlər var deyərdim. Baxın, ölkənin məhkəmə hüquq sistemindən vətəndaşlar olduqca narazı. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyindən vətəndaşlar yenə olduqca narazı. Əksər sistemindən, səhiyyə sistemindən, icbari tibbi sığortanın normal şəkildə tətbiq olmamasından narazı.
rayonlarda, şəhərlərdə icra başçıları, vətəndaşları saymır, qəbul etmir. Hər yerdə məmur özbaşınalığınla bağlı kifayət qədər problemlər səslənir sosial şəbəkədə. Ancaq ziyalılar bu məsələyə heç bir reaksiya vermir. Yəni, konkret desək, ölkədəki ədalətsizliyə susurlar. Baxın, ziyalılar niyə ölkədəki ədalətsizliyə göz yumub susurlar? Mən özümü o qəbul ziyalılara kamil eləmirəm. Çünki sizin sadalarınız, bütün o qanunsuzluq, məhkəmə özbaşınalığı, məmur özbaşınalığın və bugündən mən çox il yarımda ağır xəstəliyinlə mübarizə aparıram. Mən keçən dəfə müsahibəmdə cənab prezidentə müraciət edib dilimlə demişəm ki, cənab prezident, bugün Azərbaycanda uzman adlı bir faciəmiz var, uzmanlar adlı. Bunlar, mən onun içində yaxşıları var, bəlkə də demirəm, mən rast gəlməmişəm. Bəlkə də bunların içində yaxşıları varsa, bunlar təzədən tarifikasiya olunmalıdır, yoxlanılmalıdır, hamısı uzmandır bunlar. Və bunlardan başqa ikinci faciəmiz bizim apteklərdir. Covid-dən də çox bizə məhv eləyən, bizə ziyan verən apteklərdir. Mən həmin məhkəmələrin acısını, ağrısını, faciəsini yaşayan, mən həmin bu günləri, həmin həkimlərin, həmin o apteklərin faciəsini yaşayan bir insan kimi səhət cavab verir. Yəni, heç kəsin adına yox, öz adımla. Bəli. Demək, mənə qarşı evimlə bağlayıb, görürsən də orada park salınanda mənim evimi dağılmışlar. Və o da cənab Hacıbalı Abutalıb olubdu, bir məhfum Azərbaycanın Bakı şəhərinin rəhbəri gelirdi. Heç bir zövbü, şəhər anlamı, şəhər mədəniyyəti olmayan bir insan. Və mən onun üç dəfə təzədən müraciət eləmişəm. Bakıda müqəddəs binalarımızı söküb dağıtdığı üçün o məhkəmə verilməlidir, cavab verilməlidir. Yalancı qərarlarla, yalancı çıxarışlarla, yalancı təxribatlarla, bu eybəcər tikirlərlə, bizim xalqın memarlıq abidəsinin mədəniyyəti aid olmayan bu murdarçılıqla bağlı o mülkiyyə məhkəmə cəlb olunmalıdır. Çox təəssüf ki, bugün başqa bir gün az uşağı tu qoyublar içəri, hansı ki, bunun başında deyənə hazmalar tarım olur. Və mən o vaxt cənab prezidentə müraciətində də demişdim ki, və biz tez-tez hallandırırıq ki, Birləşmiş Millətlər Təşkilatı bizim bu erməni xəyanətində olmağımızla bağlı qətnamələr çıxardı. 3-4 dənə qətnaməsi var. Və biz onlara irad tuturuq ki, bu qətnamə çox təəssüflər olsun, ATƏT səviyyəsində, BMT səviyyəsində icra olunmur. Mən demişdim cənab prezident, onlar bizim əmimiz deyil, dayımız deyil. Onlar başa düşürük, hansı maraqları var, hansı maraqlara xidmət edirlər, bunun arxasında da hansı qüvvələr durur. Bu aydın məsələdir. Amma bizim öz evimiz içində, öz dövlətimizdə, sənin xalq artistin, dövlət mükafatı layiqin, əməkdən insaniyyət xadimin, hamının bütün əlaqədar dövlət strukturlarının rəsmi əlində aq sənəd olar. Və üç məhkəmənin qətnaməsi olar, onu Hacıbalı Talıb saya salıb icra eləmir. Və deyir ki, tüfürün mən o qətnamələr, kimdir məhkəmələr Hacıbalı Abutalıb üçün artısı tərəfdir, keçdik eləyirlər, qətnamə çıxarırlar, 60-10 dəvli zibil yetişirlər. Gedik sözlər bunlar. Mən bunları mətbuata deyirəm, şimdi sən dedin, təzirdən çəkirər eləyirəm. Və qəribə deyil, nə aidiyyatı orqanlar, hansı ki mənə çıxardı, rəsm aq sənədi vermişlər ki, bunlar, necə dağıdı bunlar məmur kimi. Və həmin üç dənə qətnamə çıxardan məhkəmələr və nəhayət məhkəmə qətnamələrini icra edən dövlət strukturu neçə insanlar orada ki deyirlər, nə qədər maaşlar, nə qədər idarələr, planlar, fəsməkanlar. Heç hansı, heç bir təhsil, hamısı mənə deyirdi, məllim, gez gör özünü deyindirsən, bizim Hacıbalıya gücümüz çatmaz. Bu olan şey mən deyirəm, demişəm, yəni təkrar eləyirəm. Bəli, sənin məhkəmə strukturları, əlaqədar dövlət strukturları, hamısı şəxsi maraqlarla, işləyirlər, şəxsi maraqlara xidmət edirlər. Artıq çox şükürlər olsun, bunu mən yox. Möhtərəm prezidentimiz özü etiraf edir və öz təyin elədiyi icra başçılarının üçün necə də həbs eləyib, necə də çıxardım. Bəli. Demək, xalqın əxlaqı, mənəviyyatı formalaşmalıdır. Həbsinlə, hədiyə ilə, qorxu ilə millət millət ola bilməz. Mən bunun davasını döyürəm, mən bunun təbliğatını aparıram ki, onlarla istəyirsən məmur ol, ataların bir misalı var, deyir, oğru olan insafı əldən yerə qoymur. Gəlib girmişsən mənim evimə, görürsən 5 manatım var, bunun üçün götürür, ikisi qoy qalsında məşəl. Bunlarda o da yoxdur. Və mən həmişə demişəm ki, çox maraqlıdır. Niyə görə bizim Azərbaycan xalqını çapıb talayan məmurların hamısı xarici ölkələrdə villalar var? Niyə? Demək, bu adamlar qaçıb gedəcəkdir, ona görə tikirlər. Yoxsa niyə tikirsən, gəlsən bu vətənin burası, burada ölün, dirin, dədən, babam burada, niyə tikirsən onları? Və yaxud bizdən uğurladığı investisiyaları niyə xarici banklərdə qoyurlar? Niyə pulun gəlirini onlara verirlər, özümüzə vermirlər? Soruşuram da niyə? Baxı, faktdır, hamı az-bad bilir kimin niyə var, harada. Mən şəhər içində tikdirdikləri milyonlarla gözü bağlı villalardan tanışmıram. Yəni, adi bir
ziyalının, aksakal bir ziyalının, bugün büyük müalicəyə ihtiyacı olan, maddiyyat içinde çapalayan bir ziyalının, eğer Hacıbala Avdalov kimi 17 yıl Azərbaycan Bakı kimi müqəddəs şəhərin məhv eləməklə məsul olsa, bütün qanunlara şükürmək, onu təqdir eləməklə məsul olsa və bunu açıq gizlətmədən deyirdisə və ona qarşı heç kəs heç bir ölçü götürmürsə, sən hansı qanunla danışırsan, hansı insanlardan, hansı üzrüysən, zatdan danışırsan. Bu belədir. Artıq son çıxışında Möhtərəm Prezident özü də etiraf elədi 5-ci kolon söhbətində, yararsız məmurları da barmaq da silkələdi, dedi, hamı son nəfərə kimi həbs olunacaqsınız, cəzalanacaqsınız, bax sizi xəbərdarlıq eləyirəm. Əgər dövlət səviyyəsi, prezident səviyyəsi bu etiraf olunursa demək bu var da, bu aydın məsələdir, 2 dəfə ki, 4-dür. Bəli, prezident dəfələrlə xəbərdarlıq edir. Dəfələrlə xəbərdarlıq və cəza çəkənlər də var, həbs olunanlar da var. Amma axı bu insan, əvvələ mən həmişə demişəm ki, bizim o ən həssas məqamlarımız var, idarəçilik nazirliyimiz, idaralarımız var. Orada mən bunu həmişə demişəm, yenə deyirəm. Ora təyin olunan adamların çox təəssüflər olsun bu 200 il müddətində biz görə-görə gəlmişik ki, bizə xəyanət edilənlərin südü və qanı qarışıqlardır. Və elə müqəddəs, elə mötəbər müəssisələrə təyin olunan rəhbərlərin hər iki xətlə, arvad tərəfdən də, özü tərəfdən də südü qanı yoxlanılmalıdır, müəyyən olunmalıdır. Bu belə olmalıdır, bu belədir çox təəssüflər. Əbdülməlim, siz də qeyd etdiniz ki, prezident özü də bu problemləri dəfələrlə qeyd edib. Ancaq buna baxmayaraq, siz indi bugün öz münasibətinizi sərgilədiniz bu məsələ ilə bağlı. Ziyalılar demək olar, heç bir yerdə öz mövqələrini bildirmirlər. Baxın, bunları, nədir bunları bu qədər qorxaq edən? Yerimə toxunmuşsun. Əvvəla, Allah bunların hələ naxışı var da, bizə xəyanət edənlərin də öz naxışı, yaxın ki, öz ruzuları var, dırnaq arası. Bunlar geçsinlər, bir yesinlər, min Allaha dua eləsinlər ki, nə yaxşı ki, prezident ortaya cəsarət qoydu, xalqa müraciət edir, xalqı səfərbər elədi və baş müharibəyə qarışdı. Və hələ də müharibənin fəsadları təmizlənib qutarmayıb. Hələ xarici siyasət, daxili siyasət, ideologiya, təxribat, xəyanətlər filan. Hələ siz bilirsiniz ki, prezident aktiv, bu boyda qələbə çalmışıq, hələ atəsi səsə çıxın, hələ BMT-nin səsə çıxın. Prezident tək başına mübarizə aparır bunlardan, açır, izah edir, deyir, o xaricdən göndərilib, satın alıb gələn jurnalistlərə, görürsünüz, gəl gedib başqa şey yazılır. Və ona görə də cənab prezidentin başı bu işlərə qarışıdır. Mən əminəm, mən çox yaxşı bilirəm, çox əminəm ki, prezident elə belə boş yerə söz deyə bilməz, çünki yazılır, yadda tarixdə qalır. Və inşallah bu yaxında Qarabağ məsələsi, bunu mən sizə deyirəm, təmiz kəmal həll olunacaq, o yarımçıq qalan. İnşallah Xan kəndi də Xocavənd, Xocalı da hamısı təmizlənəcək, siz görəcəksiniz, hamısı ona gedir, Zəngəzur məsələsi həll olunacaq və mən sizə tarixlə məşğul olan adam kimi, yəni erməni xəyanət tarixlə məşğul olan adam kimi deyirəm ki, bax bunu deyirəm, inşallah ən uzağı 15-20 ildən sonra Qərbi Azərbaycan deyilən yerdə bir erməni qalsa, mənim görümü söyləyəriz, qalmayın, bu bir. İkincisi, demək, ermənilərin həmişə bizdən, üstün tərəfi, yalancı, dünyanı aldadan təbliğatları olur. Çünki bu təbliğatın başında bunların çox böyük alimləri, ideologları, arxa dayaqları durur. Yəni burada xristiyan faktoru var, xristiyan fundamentalizm məsələsi var. Bunlar bunun arxasındadırlar. Və nəhayət, türk xofu var dünyanın canında. Min illərdir türkün xofu bu insanların canından çıxmayıb. Gün çıxan, gün batan at belində imperiyalı yaradan türkün xofu bunların canındadır. Və hər şey ona qayıdır. Əzər Peyğəmbərimiz də bunu deyib təsdiq edib. Və bu mənada. Bu xırda para işlərlə baş qatmaq, şapalarla üz qızarmaq onsuz da keçməyir. Mən həmin o məmurları Azərbaycanı çapıb tarayan, ermənilərin qisasını bizdən alan, dırnaq arası qisasını bizdən alanlar ayıq olmadılar, başa düşmədilər və eşitməlidirlər. Artıq ziyalılar da hər şey bilir, lazım olanda danışacaqlar, artıq danışanlar da var. Ən əsası odur ki, ölkənin rəhbəri, prezident hər şeyi çox gözəl bilir, hər kəsi çox gözəl tanıyır, artıq örtəli şey yoxdur. Elə bu deyil, bu tərtər məsələsi, açıq gündəmdə olan məsələdir. Birinci müharibə başlayanda olan o xəyanət uşaqlarımızı birbaşa zadla, dəqiqlə vurdururlar. Bu hamısı eləyənlər bəllidir və hər kəs də siyahıdadır, narahat olmasa. Amma arxalı köpək qurd başa. Hələ bunlar güclədirlər, hələ bunların arxa dayaqları yerindədir, hələ xalq kütləvi şəkildə bunlara qarşı formalaşmalıdır, sənə deyil, ziyalılar artıq inqilabi səviyyədə xəyanətə qarşı formalaşmalıdır da bir araya gəlmədilər və prezidentə dayaq durmaq lazımdır. Biz elə bildik ki, elə prezident nə desə eləyə bilər, xeyr, elə deyil. Prezidentin gücü çatmayan dünya ideologiyası, dünya təbliğatı var, dünya mafiyası var, daşıdaşçısı var, qırçakı var, açalası var, xristiyan faktoru var, nə bilim, filanlar, başa düşürsənmi? Və bunlar hamısı xalq, niyə görə bu müharibəni? Çünki xalq
Karabağ sonuncu 44 günlük müharibədə səfərbər oldu. Tam bir araya geldi. Tam ölümə getdi. Və prezident açdı qəlbin, açdı cəsarətin, ağlı savadı qoydu ortalığa. Bütün dünyanın mövqeyini dəyişmiş. Olmasın 40-50%. Elə bu balaca rəqəm deyil, bir 44 gün içində bu haqqı saxlanır. Bu mənada mən hər bir vətəndaşımızdan, adi sıravi vətəndaşımızdan tutduğu böyük ziyalılarımıza, böyük dövlət adamlarımıza deyirəm ki, nə olursa olun, biraz da vətəndaş olun. Nə olar ki? Axı onsuz da burada vətəndir, bizim ölümümüz də, dirimiz də buradadır. Bir dənə qarnımız var da, niyə nəsə bu xalqın pulunu çapıb qalıb? Hətta mən istəyirəm bir müraciət edirəm cənab prezident. Buyurun. Cənab prezident, mən sizə müraciət edirəm, bax saqqal, mən artıq 77 yaşım. Da bütün dövlətin, xalqın lazım olan bütün mükafatları da, qiyməti də var. Mənim çəkdiyim filmlər 50 ildir, 60 ildir bütün dünyanı dolanır, gəzir və axıra kimi dolanıb gəzəcək. Və bugün mənim haqqım var, deyim ki, həmin o məmurlar ki, Azərbaycan çapı talamırdılar. Gəlin olaraq da düşünəyim və prezident səviyyəsində bir qarant olsun və onlara bir qarant olsun və böyük bir aqsaqqallardan, elm, sənət, mədəniyyət adamlarından, dövlət adamlarından maraqsız, təmənnasız elm, sənət, mədəniyyət adamlardan, aqsaqqallardan sözsüz ki, prezidentin rəhbərliyi ilə və prezidentin qarantı ilə və onlara müraciət edək. Ay qardaşlar, siz də bizdənsiniz. Balalarınız, uşaqlarınız, qovumuz, əqrəbimiz. İndiyə qədər dəbeydi, oğurluq edirdiniz, korrupsiya edirdiniz. İndi daha bu qutardı. İndi vətən özümüzün qalibi də çalmışıq da, əgər əkimiz qalmayıb. Və xaricdəki villalarımız da komissiyayla satılsın, pulu qaytsın Azərbaycana. O xaricdə gizlədiyi milyardlarla investisiyalar hamısı qaytsın Azərbaycana. Və rəsmi surətdə keçsin dövlətin bankına. O insanlar tutulmasınlar, həbs olunmasınlar. Onlara da imkanlar da iş verilsin. O villalarını bir olaraq qalsın, qalanı satar, ya paylayar, ya verək xalqa, ya verək satar, çıxardaq pulun. Bugün bizə dünyada, bugün müharibədən sonra bərpa üçün və müharibənin paralel ideologiyasının bütün dünyada Erməniyə qarşı durmaq üçün tədirdən çox ciddi təbliğat gedir bizə qarşı. Bilirsiniz, indi o da deyəcəm sizə. Və bunlara qarşı bizə hürsüz maddiyyat olmadan, nə müharibə olur, nə siyasət olur. Hər bir siyasətin müharibənin arxasında bu lazım. Bunsuz mümkün olacaq. Elədir, bəli. Bu bir mənada çəkildi. Və bugün mən təzədən başda Ramiz müəllim Mehdiyev cənablar olmaqla bütün Milli Elmlər Akademiyasına, oradakı təmsil olan institutlara müraciət edirəm. Tədbirdən tədbirə qəhrəman olmayın. Tədbirdən tədbirə televiziya çəkilişləri falanında qəhrəmanlıq eləməyin. Bu gecə gündüz bizim nəfəsimizdə olmalıdır. Ətimizdə, qanımızda, həyat tərzimizdə olmalıdır. Yoxsa tədbirdən tədbirə hamı olur qəhrəman, cümurlar televiziya, təmtəraqlı danışırlar, basırlar, bağlayırlar, sonra tədbir qutarı dağılır, çıxıb gedirlər, gözləyirlər növbət tədbiri. Xeyr, belə olmaz, belə yaramaz. Bugün dağlıq sözün, Qarabağ sözünə ermənilər heç bir don geyindirib ona bir ad qoya bilmədilər deyə bugün yapışıblar son ümidləri, son şans kimi və bunun üstündə xaricdə milyardlar qazanır. Qəribədir, erməni dünyada milyardlar qazanır, bura göndərir. Erməni bir dənə dirənçi yox. Bura göndərir. Hər kəs katolikos kilsədən idarə olunur. Bizimkilər burada bizim pulumuzu qazan, oğruyu xaricə göndərir. Qəribədir, bu da bir... Hətta bunu deputatlarımız deyir, Əbdülməllim. Aydın məsələ, aydın məsələ. Dən necə deputat olubursam, biri də baxda o qədər deyib danışırlar, mənim ona danışmaq həvəsim yox. Bəli, bugün aktiv surətdə son istinad nöqtəsi kimi bütün erməni səfərbər olub, erməni təbliğatı, arxaları, dayaqları, ideologları, mafiyaları, bütün o, nə deyirlər, lobbuları, mobbuları, hamı səfərbər olublar, yapışırlar arsaqda. Arşaqdan yapışıblar, istəyirlər oradan ermənilər adına bağlaşırlar filan. Mən deyirəm ki, keçən də cənab prezident demişəm, bu dəvə alimlərimizə səslənirəm, eləmək istəmirsə bilmirəm, niyə eləmək istəyirsə, amma cənab prezidentə səslənirəm ki, ayrıca bir dövlət səviyyəsində, Elmlər Akademiya səviyyəsi, simpozyumda konferanslar keçirilsin, 37 dünya 11 dil qrupunun ibarətdir. Bunun ən böyüyü 37 türk tayfasıdır və saq türklər də bizim işimizdə ən qədimi, ən möhtəşəm, ən üstü savaş yapan bir tayfadır. Hələ Pənalı xanda bir qolu gedir, ora çıxır. Yəni bu saq türkləri, türk saqlarıdır. Mən bu yaxında Qazaxıstandan bir verilişə baxırdım, orada folklor ansamın adı saq idi. Komissiyanın sədri onlarda soruşdu, bu nə adı qoymuşsun, dedilər qədim Qazaqların adıdır. Yəni indi erməni deməyəcək, Qazaqlar da bizi yaradı, biz etmişik var. Yəni əlində o qədər tarixi faktlar, inkar edilməz dəlil sübutlar. İndi Sakasena deyirik, filan deyirik. Sakasena da bir tarix, amma Sakasena da söhbət gedmir axı. Söhbət konkret olaraq 37 tayfanın adı bəlli olan saq türklərindən gedir. Niyə biz bu saq türkləri faktırın? Bəlli olan faktırı. Bütün dünya yalançı erməni təbliğatını, erməni xəyanətinə qarşı qoymuruq. Niyə? Bax soruşuram səndən. Nəyinə məşğuldur bizim tarixçilərimiz, alimlərimiz? İndi də başlayıblar bəlli tarixi, köhnə xronika kadrları yığırlar,
ne bileyim Gülistan sülhü böyle geldi, ne bileyim falan sülhü böyle gitti, ne bileyim İravan şehrini böyle aldılar, böyle guberniye yarattılar, böyle. Bunlar hamısı belli değil. Bunlar hamısı belli değil, tarihte var, haritelerinde var, hamısı yerinde durup. Sen bugünkü sana karşı aktif teşkil olan hayalete cevap veriyor. Ve onlar olsa biz ona kaydediyoruz. Dünya onu güya Rus bilmiyor. Bura İngiliz, Fransız bilmiyor onu. Buna Ermeniler nece getirirler, nece gelirler, nece yerleştirirler. Piotr'un serancamı bilmiyor ben biz. Bu hamısı bellidir. Ve bu muharibeni biz udmuşuz. Ve özü de öz kanımızla, canımızla, Türk kimi, Pakistanlı kimi, Selman kardeşlerimizin köbeğini udmuşuz. İsrail bize arka dayak olan, İsrail bize köbeği, büyük siyasi alemde, dünya alemde büyük siyaset olan Yahudi halkının bize yakından ideoloji tebliğat sayesinde biz galebe sarmışız. Balalarımız, canlarımız hesabına, gazilerimiz, gece gündüz şehitliği. Ha diyelim ben şehit Allah'la bende arasında mükeddes bir bekti, kısmetti. Besti bu inanar bir eledir. Ben hemen o adamlara diyelim yalandan çıkıp gece gündüz şehitler bizim yakışık şehitliği gibi bile koşuca gel, sizin de balalarınız olsun, siz de gelin. Ne olmuşsunuz? Onsa da balalarımız şehit olup da ve niye olurlar, ne şey olurlar, hamısı bellidir. Gelin onlara biz hakların vereyim ha. İlahiden Allah'ın kısmet ile hakların vereyim onlara. Niye yalanla çayırdaksın, popülizmle meşhursunuz, yalancı beterifler ile meşhursunuz. Ve bu manada ben müracaat ediyorum. Belli, hatta akhirinci defa, o zaten ne diyor, Marokko'ydu, Hardin, ne de o ülkenin adı, orada bizim yığmamız oynayan da futbol komandamız. Bir deste Ermeniler şuarlarla yolumuzu bağlamıştı, bizi de stadyonu bırakmadı. Ki Arsak'ı, Karabağ'ı vermiştik size, Arsak bizimdi, Arsak'a değmiyor, Arsak bizimdi, siz çatkısız hayanetkar. Bu faktan da konuşuyorum, olan şeyden konuşuyorum. Ve bu manada təcili surette Ermenilerin son ümitlerin, son kolların, budakların da budamak lazımdı. Hamısında olan yeşelerin, köklerin kesmek, o yalancı ağacı kurutmak lazımdı. Ve o Azerbaycan'da kuruyan yalancı ağacı, özür istedim, peçe zadatıp yandırmak lazım. Bu söhbət bir defa bağlanmalıdır. Ve bunun ötürü Arsak sözü de etrafında bugün Ermeniler o işe yükenirler. Bütün dünyayı tez eden milyardlar xerifleyirler, el alırlar, təbliğat aparlar. Buna karşı dövlət səviyyəsində, Milli Elmlər Akademiya səviyyəsi, orada olan tarixi institutlar səviyyəsində ciddi surette, planlı surette büyük bir əks təbliğata başlamaq lazımdır, ideoloji təbliğata başlamaq lazımdır. Ve bunun ötürü bütün dünya alimleri, dünya dahiler, dünya tarihçileri təbliğ olunmalıdır. Büyüksüz təbliğat, təbliğat, təbliğat olunmalıdır. Burada özümüz çıxıb dilimizcə danışırız. Biləcərdi o tərəfi heç kəs bizim alimlərə qulaq asmır. Çünki bizim dilimizi bilmirlər. Biz Azərbaycan dilində mübarizə aparmaqla heç bir nail ola bilmərik. Bu olmayacağı da bu mümkün də deyil. Biz artıq böyük ideologiyamızı, böyük siyasətimizi, böyük mübarizəmizi dünya xalqlarının başa düşdüyü dillərdə aparmalıyıq. Görürsən, o gün bəzən gəlib deyirlər ki, İzatda Xan kəndində Ermənilər Azərbaycan məktəbi aparmalıdır. Mən dünyanı gəzib neçə ermənilərlə əlbəyəxə olmuşam, vuruşmuşam, hələ elə bir erməni görməmişim ki, o sənin dili bilməsin. Bunların anadan gəlmə vəsiyyətidir ki, düşmənin dilini bilir. Hamı sənin dili bilir. Gəl təcrübə niyə məktəb açırlar? Həmin məktəbi vaxtı ilə 30-cu ildə Mikayan açmışdı. Və Mikayan Ermənistanda doğulan, bizdən doğulan, yetim doğulan erməni uşaqların Azərbaycan məktəblərində oxudurdular, hətta onlara oruç tutmaq, namaza qədər hər şeyi öyrədirdilər, bütün İslamı dəyərləri öyrədirdilər, amma erməni qanı ilə, erməni nifrəti ilə, erməni ruhu ilə göndərirdilər Azərbaycanlı kimi bura. Və 30-cu ildən bura kimi Azərbaycanda dövlət səviyyəsində bütün xəyanətlərin başında həmin o erməni qanlı, Azərbaycan dilli, Azərbaycan tərbiyəli dırnaq arası erməni uşaqları dururlar. Bugün onların da törəməsi var, hələ onlardan da saqqalan var və bu xəyanət hələ bugün var. Bunlar bu məktəbin, ləzzətin, dadın, xeyrin görüblər. Niyə bundan biz məşğul olmuruq? Niyə məsul çox maraqlıdır? Yaxşı, bu məktəblə də məşğul olduq, olmadıq, yəqin ki, məşğul olacaqlar. Amma konkret olaraq mən Ərsakın davası edirəm. Ay alimlər, ay tarixçilər, ay politologlar, ay parlamentçilər, ay Azərbaycan dünyada təbliğ edən diaspor mərkəzlərimiz, lobbylarımız, səfirliklərimiz, konsullarımız. Niyə məşğul olmuşsunuz? Niyə faktorası qoymuş ortalığa? Baxın, 2-4-dür da. Gördüğün kendi ne belirti lazım. Ve buna göre ben bir daha işte özel televizyalarımıza teşekkür ediyorum. Ve ben hamsın imkan dahil izleyirim. Az çok bu halka da, öyle gövdete de, gövdeçili bize destek veren sizsiz. Halka düz söz diyen de çok büyük eser sizsiz. Hiç bey tarifine, ondan sonra ben dağlığa yalanlar hiçbir ihtiyaç yoktu. Biz indi kim anladık ki başım çıkmış. Ve ona göre de bu yalancı tebligatlardı, popülizmdi, göze girmeydi, yaltarlıktı, meddahlıktı. Bunlarla hiçbir uğur elde edebilmelik.
Ve nihayet həmin o yalanlar, o populist çıxışlar öz başımıza qayıdır ve həmin çanaq olub öz başımıza partlayır. Ona göre gəlin bu şeyleri koyalım, səmimi olalım, kişi kimi. Ne deyək 44 gün vətən müharibəsində o ağzımıza gəlməyən 17-18 yaşında balalarımız tankların içinə girirdiler, ölümə gedirdiler. Buradan yaralanırlar, buradan gedirdiler. Oradan yaralanırlar, buradan gedirdiler. Bak bu ruhu bərpiriyək. Bu mübariz ruhu bərpiriyək. Bak halkımızın bu genetik ruhu, bak budur. Bak bunu formalaşdıralım. Yoxsa bir-birimizə şərriyə. O gün ben ürək ağrısıyla bir material okudum. Bəlli olub ki, bu qaçqın adı ilə, köçkün adı ilə bəzi insanlar, sən demə, bir neçə yerlərdə gedib alladıb dövləti ev alıblarmış, yer alıblarmış, mağazın alıblarmış. Ben okudum bunu mətbuatda, komissiyada var, indi yaradırlar və neçəsi artıq bəlli olur. Bu nə əxlaq? Bu nə düşüncə? Mən həmişə demişdim, yenə deyirəm, mənim üçün qaçqın sözü, köçkün sözü həqarətli, alçaldıcı, təhqirləndirici bir ifadədir. Mən heç vaxt istəmirəm ki, mən elmin qaçaq düşən ondan sonra, nə bilim, elə qaçaq sözünə də qarşı mənim üçün çıxmışam. Qaçaq nədir? Dünya deyir ki, narod demişdir. Bunlar qoçaqdır, bunlar qısaçıdırlar. Nəsə, və bu insanlar Azərbaycanın kəndlərindən çox bəllidir. Gəliblər, bizim şəhərdə məskunlaşıblar, öz paytaxtlarıdır, öz vətənləridir, öz evləridir. Və bunlar özlərinə bundan sonra da qaçaq köçkün deməsinlər. Mən xaric edirəm. Bu məni çox alçaldır, məni təhqir edir. Çünki mən olurum, gəzirəm, görürəm, ona görə deyirəm ki, artıq bu söhbət tükəndi. Amma çox təəssüf ki, yenə südü qanı bəlli olmayanlar, yəni öz şəxsi nəfsini atasından da, xalqından da, vətənindən də, dövlətindən də üstün tutan maraqlar hələ var. Bu var, gəlin bunu etiraf edəyək. Və bunları da yavaş-yavaş açaqın, haqqa qaytaraqın, təmizləyəyin və bizim o Allahdan gəlmə, o müqəddəs genimiz var, ruhumuz var, dünya burada başlayır, dünya mədəniyyəti, dünya sivilizasiyası burada formalaşır. Və bu faktlardır, bu çubuq olunmuş şeylərdir. Və buna qaydaqın, buna layiq olaqın. Yoxsa, bax bu günəşi Allah da bizə xəbərdarı bilir, müharibə edir. Yoxsa Allah eləməsin, biz Allahın qəzəbinə gələk və bir-birimizi didək parçalayaq. Və buna heç bir imkan vermək lazım deyil. Özü də dövlət vəzifəsindən tutduğu adi vətəndaşa qədər. Hamı bu xalqın səlahiyyətli evladıdır. Heç bir vəzifə ilə, heç bir pulla, varla, dövlətlə heç kəsdən üstün ola bilməz. Böyük Hüzuru deyir ki, cəmi mal elədiyin rahat üçündür, amma rənci artır, ağır olduqca yükü hambalı. Ay qarda neynirsən, sənin bir qarnın var, birini yiyəcək, onsuz da ruzunu adama Allah verir. Əgər sən, mən hələ görməmişəm ki, milyonlar yığan valideynlərin pulu ilə hansı uşaqsa xoşbəxt olsun. Bu yoxdur, bu minlərlə tarix var, fakt var. Bunu bilə-bilə, görə-görə yenə bunlar niyə eləyirlər bu haram işləri, niyə görürlər? Cəmatın ruzusu niyə çabırtabilirlər? Və bu mənada, mən bugün Azərbaycanda artıq dünyada tanınan, ham bilir mən nə yaltaq deyiləm, nə həttaq deyiləm, mən reallıqdan çıxış eləyən aqsaqqal bir ziyalıyam. Təpəmə güllə vursalar da mən olan deyirəm və deyəcəyəm də. Artıq mənim qorxacaq, öləcək bir şeyim də yoxdur, artıq 78 yaşım ərəfəsindəyəm. Bugün Azərbaycanda bir mənalı şəkildə artıq dünya səviyyəsində tanınan, qəbul olunan və cəsarətin, şəxsiyyətin, siyasətin ortaya qoyulan bir prezidentdir. Çox təəssüflər olsun bu bir nəfərdir. Yaxşı olardı ki, bundan 5-6 nəfər də olsun, çünki həyatdan bilməyəm. Ona görə ona cansağlıq arz edəcəm. Və ona uğurlar arz edəyəm və səfərbər olağın və bu çox etiraf eləməyəm, bu 80% həll olunan məsələmizi 100% həll edəyəm və bu yağdan sadaladığım o ideoloji təbliğat məsələmizi də içimizin təmizliyindən və dünya səviyyəsində dünyaya əsl həqiqətdə kimin kim olduğunu tanıtmaq səviyyəsinə qədər səfərbər olağın, prezidentin arxasında durağın və sonradan qanunlu yolla işlərimizi bərpa edəyəm, sonra keçəyəm obyektiv deputat seçəyəm, prezident seçəyəm və s. İndiki şəraitdə bundan danışmaq xəqiqət, indiki şəraitdə heç kəsə toxunmaq lazım deyil, içimizi təmizləmək lazımdır, ideologiyamızı səfərbər eləmək, qurmaq lazımdır və bütün dünyada əsl həqiqət açıb demək lazımdır. Bəs salam, mən sizə uğurlar eləyirəm və hər kəsə də bayram münasibətindən öpürəm, təbrik edirəm. Çox sağ olun, Əbdülməllim, təşəkkür edirəm, var olasınız, dəyərli sözləriniz üçün.